Tovuz rayonunun Çataq kəndindəyik. Çataq kəndinin məzarlığındayıq daha doğrusu. Bugün qəhrəman şəhidlərimizdən olan Əlizadə Eltacın ziyarətinə gəlmişik. Həqiqətən çox ucqar kəndlərdən biridir, dağ kəndlərindən biridir. Çətinliklə də olsa sağ olsun sürücü qardaşımız bizi yola çıxardıb. Payızın gözəlliyi də dağlara, dərələrə bir ayrı cür gözəllik qatıb. Hər yan xəzəl doludur. Biz aran adamlarıyıq, əziz insanlar. Bizə qorxuludur bu yollar əslində. Bəlkə də qorxumdan açmışam bu videonu. Arxamızda dolanlarla sadəcə çəkib göstərmək istəmirəm. Hansı qorxunu, həyəcanı keçirdir. Hər biri qorxularının səsləri də çıxmır daha. Həqiqətən bu dağ yollarında maşın sürmək də asan iş deyilmiş. Sağ olun. Çox sağ olun ki, sağ-salamat bizi çıxartdınız. Canımız sağ olsun. Gözümü yumub çəkirəm onsuz da. Gözlərimi yummuşam, kənara baxmıram. Vay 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 vay. Allah özü kömək olsun. Ya Allah. Düştüğümüz yollarda. Bu il yağanlıq olmadı əslində. İndi biraz yaşıllıq var. Demək olar ki, bəlkə də bir 15-20 gün öncəsi heç mən gəlmişdim, belə yaşıllıq da yox idi. Quraqlıq keçdi deyə. Bəli, hə. Yox, heç nə olası deyil. Şükür Allah'a sağ-salamat düşmüşük yollardan.
Ya biz bu yolda ölsək də elə onlara bərabərik, əgər Allah nəsib qismət eləsə. O bizlik deyil, onu bizə nəsib qismət eləməz. Amma yəni ölmərik, yox. Yox. Allah gecindən versin, balalarım var, niyə ki? Şəhid əmanətlərini saxlayırsan, sana ölüm yaraşmaz yəni, onu düşünmə belə. Çox şükür. Sağsın, amma Allah sən saxla. Hə, çox şükür. Düşürük yavaş-yavaş aşağı. Özüm çəkdim çay sürücü qardaş. Birdən ölüb eləyərik. Qoy amban. Onu mən çox Amban xatirələrə düşsün. Çoxdan ağlamışam ki, heyf biz bu işi onlara bıraxdıq. Yoldaşım deyirdim, ağlama deyirdim, nə xaq mən o işi bunlara qoydum. Gərək mən gedim, bunlara qaldım. Allah ömür versin sizlərə də. Biz böyüklərin bir yanından günah oldu. Şərait oldu. Yaş kateqoriyası da var idi də, yəni o yaşda gənclərimizin öhdəsinə düşdü bizi qorumaq, vətənimizi qorumaq. Allah hər birinin ruhunu şad eləsin. Valla təsəlli üçün biz elə məzar daşın önündə durub təsəlli veririk. Valla çətindir, biz anlayırıq əslində anaların, ataların acılarını. Amma əlimizdən heç nə gəlmir. Yəni əlimizdən nəsə gələsə olsa, valla mən canımdan keçərdim. Əslə o şəhidin biri bilsəm ki, geri dönər, mən canımdan da, qanımdan da keçməyə hazıram. Amma əlimizdən elədir, bəli, elə insanlar var ki, həqiqətən keçəsidir. Amma çox təəssüf ki, canı canla qaytarmaq olmur. Allah qazilərimizə də can sağlığı versin. Hər ağızda bir dua var. Allah Bəhmanımıza can sağlığı versin. Bəhman hal-hazırda Bəhman xəstəxanadadır. Bəhman mənim yaralı yerimdir. Allah ona tez zamanda şəfa versin. Çox şükür. Artıq yola çıxdıq ha, demək olar ki. Az qalıb. Amma gözəllikdir, həqiqətən. Faiz vəsfində dağlarda bir ayrı çox gözəllik. Artıq yola çıxdıq. İnşallah şəhidimizin evinə doğru. Burada şəhidimizin adına inşa olunmuş xatirə blok kompleksidir. Bir dənə hə. Ya Allah. Burada bir dənə çay axır. Hə, o çayı göstərəcəm sizə. Şəhidimiz dəfn olunanda da, sonraki illərdə də biz buranı yürüyüşlə piyada çıxanda o çaydan ayağımızı soyunub keçmişik.